Gündeme gelmek isteyen sənətçilere ben bunu söylemek istiyordum ki, önce özleri otursunlar, güzgünün karşısında veya da tek betek, karanlık bir otakta veya da ışıklı bir otakta farkı yoktur. Özleri özü olup özlerine bir sual versinler. Nece deyim, öz vicdanlarının karşısında, yoksa bir özlerine sual versinler ki, bu sənət onlara lazım da yoksa yok. Sənin musiqin, sənətin, səsin, səhnədəki davranışın, hərəkətin bu qəbul olunmalıdır. Ona görə də sənətin çox böyük rolü var. Əsas rol sənətdir. İnsanlar səni hər tərəfli bəyənməlidir. Sənətinlə paralel sənin xarici görünüşü də bəyənməlidir. Və xarici görünüşlə daxili görünüş, daxili aləm bir-birini tamamlayanda olur artıq. Bu olur, bir ansambl yaranır və olur qəşəng. Nə söhbətə, nə qalmaqala, nə necə deyim isə, tüfeyli həyata, nə müvəqqəti, nə bilim nələrəsə. Ancaq bağlanmalısan bir sözlə bu işə, bu peşəyə, onda səndən nəsə çıxa bilər.